Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizə də mənim siyasi bloqer Orxan Ağayev deyir. İstəyirəm sizə təzə bir məlumatı çatdırım. İlham Əliyev hansı generallarımızın başını oynaşdırıb və nəyə görə? İstəyirəm ki bu müharibənin gizli sirlərini sizə açıqlayım. Rüşən TV kanalının abunəçiləri və izləyiciləri gerçəkliklərdən anında xəbər tutsunlar. Buyuraq mən oxuyum, siz də izləyin. Buyurun. Müharibə əslində Şuşa azad olan günü bitməli idi. Korpus komandirləri İlham Əliyevin əmrinə tabe olmadıqları üçün müharibə Noyabr ayının 10-na kimi davam etdi. Korpus komandirlərinin qərargahına DTX-ın göndərilməsi və general Mais Bərxudarovun ştabdan qaçıb ştabdan 4 kilometr uzunluğunda ələ keçirilib. Noyabr ayının 10 gecəsi 22:40 radələrində DTX tərəfindən ələ keçirilən Mays Bəxudarov baxiya gətirilir. Daha ə, daha orada Maysin olmadığını bilən İlham Əliyev çıxıb gecə bu müqaviləni bağladı. İndi bildinizmi? O müqavilə necə və niyə görə gecə saat 3-də imzalanır? İlham Əliyevin ruslarla bağladığı müqaviləni sonra korpus komandirinə qarşı çıxan zabit və əskərlərimiz də DTX tərəfindən işkənçalara məruz qaldı. Əslində noyabr ayının 8-i bu müqavilənin olacağından xəbərdar olan korpus komandirləri İlham Əliyevin əmrinə tabe olmadıqlarına görə general Mais Bərxudarov önünə butulka qoyun. A. İlham Əliyevin e, deməli İlham Əliyevin əmrinə tabe olmayıb İlham Əliyev deyib ki, Mahis bəyi qarşısına butulka qoyun və əmri icra eləsin. İlham Əliyev bu sifarişi verib. Xan kəndində çıxmaq istəməyən polkovnik Tehran Xankəndində rus hərbi kəşfiyyatçı və Azərbaycanın DTX-ı birgə əməliyyat nəticəsində tutulub və Bakıya gətirilmişdir. Tehran Mənsimovdan başqa bir mayor və 2 baş leytenant Qarabağdan Bakıya gətirilmişdir. İlham Əliyevin əmri ilə onlara tort verilib, işkəncələr verilmişdir dünyəyi zəyif olan major tok işkəncəsi zamanı dünyasını dəyişmişdir. Çələbəcər istiqamətində əməliyyata başçılıq edən korpus komandiri də mayıs bəxudarovu dəstəkləyərək deməli İlham Əliyevin qəzəbinə tuş gəlib İlham Əliyev əmrinə görə yetirmək istəmədiyini İlham Əliyevin əmrini tabe olmaması üçün İlham Əliyevin əmri ilə DTX tərəfindən gecə qərargahdan yarıçılpaq şəkildə Bakıya aparılmışdır. Maykada çox üzr istəyirəm. Alt paltarında butulka soxmaqla hədələmişdilər. Bu dəqiq informatsiyadır, çünki yəni o tərəflərdən gələn bir informatsiyadır, yəni döyüşdən. Deməli, Azərbaycanlılar bilsin. Bu günlər İlham Əliyev öz generallarını həbs etdirməklə, onları işkəncə verdirməklə və əskərlərimizi işkəncə verdirməklə heç nə ilə ola bilməyəcək. Bu İlham Əliyev sənin üçün Tərtər hadisəsiz deyil. Tərtər hadisəsində hələ də onların valideynləri ahnalə çəkillər. Və tərter hadisəsində o qədər oğlanlarımızı, o qədər igid insanlarımızı, zabitlərimizi sən şahid eləmisən. DTX-ın podvalında. Ay, Nanəcin, nə istərsən bu Azərbaycan xalqından? Niyə görə bütün Azərbaycan xalqı anlamaq istəmir ki, İlham Əliyev həqiqətən də cinayətkardır. İlham Əliyev Azərbaycan xalqına hörmət eləmir. İlham Əliyev Azərbaycan qanı daşımır. Bir fəkr edəcəyinsən. O boyda döyüşlərdə iştirak edəyən Məhəmməd Bəxdurara, Tehran Məzmurov. Bu insanlar ya digərləri hansı ki, qanlarını töküblər bu yolda və canlarından hər an keçməyə hazır olublar ki, tək Azərbaycanım xilas olsun. Tək bizim namusumuz təmizlənsin. Xan kəndinə girib Tehranbəy və ona əmr gəlib ki, çıxmalısan deyib, "Şümən çıxmıram. Nəyə görə çıxmalıyam? Nəyə görə mən bu torpağa rusa Erməniyə verməliyəm? Bura mənim torpağımdır." Və insanı rusla DFX götürüb aradan. Və utanmırsınızmı? Bu insanlara işkəncə də vermisiniz. Ayıb olsun sizə, yap rejimi. Siz Azərbaycan xalqına Zərrə qədər də olsun yaxşılıq etməmisiniz. Siz Azərbaycan xalqına ancaq xəyanət geyrliklə məşğul olmuşsunuz. Ancaq Azərbaycan xalqının tarixini dəyişməklə məşğul olmuşsunuz. Siz Azərbaycan xalqına erməni pərəsliyi təbliğ eləmisiniz. Siz Azərbaycan xalqını mehvə doğru aparırsınız. Azərbaycanında azanlarımızın səsinə kəsirsiniz, məscidlərimizə ayaqqabı ilə girirsiniz. Azərbaycanında korrupsiya başalıb gedir. Hərbi də korrupsiya başalıb gedir. Özbaşnalıq başalıb gedir. Bunların başında duran kimdir? Təbii ki, balıq başından iynələnir. İlham Əliyevdir. Çünki İlham Əliyev bu şəraiti yaradıb. Bu yap rejimi kökündən ya yanlış bir siyasət aparır. Meydanda qalib gəlir, musadada isə məğlub olur. Ona görə də əziz Azərbaycanlılar, bu video ona görə çəkilir ki, siz Azərbaycanlılar ayılasınız ki, bizim qeyrətli olanlarımızın başına bu yap rejimi hansı oyunları açır və Azərbaycan xalqı da bu günləri bəziləri təəssüb olsun bəziləri ki bu ya prejimə hələ də inanmaqdadır amma mən demişəm və bəzi insanlarımız da deyib hər birinizin qapısı döyüləcək hər birinizi çarmıxa çəkəcəklər bunlar çünki bunlar bunlar bıldılar bunların qanı bizim qanımızdan deyil bunlar Azərbaycan xalqının belə deyək də soyunu kəsmək istəyirlər bunlar bu günləri Azərbaycan xalqının igid oğlanlarını apardılar şəhid elədilər Hansı ki o boyda şəhid verməli değildik, amma İlham Əliyevin siyasəti onu qurban tələb eliyirdi. O şəhidləri verdi və millətin burda da gözünün qorubdu. Və indi isə Azərbaycan xalqı bilin, hər birinizin balasını 3-cü Qarabağ müharibəsinə hazırlayırlar. Hər birinizin balanız gedib o döyüşdə də iştirak eləyəcək və yenə də İlham Əliyevin qurbanı olacaq. Amma bu xalq İlham Əliyevə diş çökdürəcək. Bu İlhamı axırı çox pis olacaq. Dünyada heç bir diktator hələ onun kimi cəzalanmayıb. Onun axırı həqiqətən də pis olacaq. Çünki Azərbaycan xalqına qəsdinə duran məhz bu rejimin başçısıdır. Bu rejimin xanımıdır. Bu rejim azərbaycanlılara nifrət bəsləyir böyünləri şəhidlərimizin ailələri təqdir olunur. Bügünləri qazilərimiz təqdir olunur. Bügünləri 300 manat təqaüd ayırmızdan şəhid ailəsinə, bu şəhid ailəsinə bir təqdirdir. Qazilərimizə 200 manat təqaüd ayırmızdan İlham Əliyev, bu bir təqdirdir. Necə olur sənin deputatların 6000, 7000, 8000 maaş alırlar, amma qazilərimizə ya da şəhidlərimizin ailələrinə verdiyin pula baxınca Həmin o pulu get başı, e, deməli qatıq al, sürt başına. Yəni sənə məsləhətim budur. Yəni də xalq bilsin ki, onun ordusunun başına rəhbərlik elyə insan xayındır. 1 nömrəli Putinin yaltaqıdır və Azərbaycanı verdi Rusa. Qarabağımızda bu günlər Ruslan Erməni at oynadır qanlı yaddaşımız olan Xocalı, hansı ki ermənilərlə ruslar orada bizə soyqırım yaşadıblar, onlar onlardadır. Yəni erməniy və rusda. Və müharibə qaçılmazdır. 3-cü Qarabağ müharibəsinə evlərdənlərinizi hazırlayın. Çünki siz bu şəhidlər üçün ayağa durmadınız. Siz bu qazilər üçün, bu əskərlər üçün ayağa durmadınız. Onda belə çıxır ki, öz övladlarınızı hərbiya göndərməyə hazırsınız və göndərin. İlham Əliyevdə kim dəstəkləyirsə, qoy dəstəkləsin, kim dəstəkləmirsə, öz etirazlarını bildirsin. Biz daha qurban vermək fikrimiz yoxdur. İlham Əliyev rejimi getməlidir. İlham Əliyev rejimi xayindir. İlham Əliyev rejimi tam bütün tərkibdə həbs olunmalıdır. Çünki hamısı cinayətçidir. Təşəkkür edirəm hər birinizə. Bu videonu bəyənin və paylaşın ki, gerçəklərdən anında xəbər tutasınız. Sizə və mən siyasi bloqer Orxan Ağayev oldum. Sağ olun.